Bu em adı Emma, bişirdikleri tem adı tema. Böyle olmalıydı. Anons patladı. Elə dün azarvı öldürdün. Yok, ölmedim. Sən başıva dönüm. Mani olmadı, dəcəl uşaq. Variyen iti pişirmirik. O sözdə variyena var da. Bu qatmaq olar variyenalı. Nə oldu sənə? Gözüm qamaşdı. Qorxutma. İşığınız vurur məni. Lampiçka yanır burada. Bəli, bəli. Yaraşır. Al da geysin yaraşır. Şal da geysin yaraşır. Məyətdir. Kəlmə deyib gedirsiniz. Mən təriflə də bir də. Səni görənə şükür, sən bir dənəsən. Sağ olun, sağ olun. Necə də gözəl tərifləyirsiniz. Bütün bunlar bugün saat 11:20-də mənim süfrəmdə. Baş sponsor Final Yağları, xüsusi sponsor West Mətbəx və Məişət Avadanlıqları, sponsorlar Aura və Final Tomat Pastası.